Dərin içində yatmışam, balamızın akmiyyətlərin içində yatmışam. Bilmir ki, bunlar hamısı. Bayılır ki, bir gün yaxşı olur, 5 gün, 10 gün pis olur. Bu insan iş qabiliyyətini itiribdir. Bunun başının parası yoxdur. Yəni müharibədən sonra? Müharibədən sonra. Hüseynov, Rövşən Hüseynoğlu. Aşağı Zeynəddin kəndində doğulmuşam. Problemimiz mənə heç danışmamışım. Mənim elə bu şəraitim çəkəndə problemim göz qabandadır. Başqa mənim bir deməyən adı yoxdur ki. Bir deməyən adı yoxdur. Döyüşmüşəm, mən bugünkü günə qədər haqqımı tapa bilmirəm. Özüm də xəstə oğlanım. Sənədim xırda bir kağız vermişlər 1993-cü ildə. O da qardaşım yaralanıb. Onun arxasından Səməşqəyə gedəndə saldat məni içəri buraxmadı, cırdım, pulladım. Ondan sonra da elə bugünkü günə qədər mən haqqımı tapa bilmirəm. Cəmaat nətəri, yəni qanunu Rusiyaya gedib əsgər eləmişəm. 2 il əsgərliyimi yola vurub arxaya qayıtmışam. Təzədən vətən əldən gedir deyib 1992-ci ildə Qarabağa döyüşə getmişəm. 1993-cü ilin may ayında bizi Şixo polku zaman eləyib. Laçın koridorunda döyüşmüşəm. Mən halbuki heç cavan uşaq vaxtı mən oraları tanımamışam. İndi bugünkü günədə haqqımı tapa bilmirəm. Vayəndi biletimi alıblar əlimdən burada. Vayəndi biletimi, hansı qapını açıram, vayəndi biletimi vermirlər. Tapa bilmirəm. Vayəndi biletim yanıb, batıb. Mən komissarın üstünə neçənci leyitsə yadımdan çıxıb rəsmi məktub yazmışam. Məni çağırıb ki, Rövşən, sənin işləri həll edəcəm. Bir harasa bir 10 ildə bundan qabaq məni aldadıbdır. Qoymayıblar məni icra hakimiyyətinə yaxınlaşmağa. Çingiz Əsədullayev olanda məktub yazmışam, ona da mənim köhnə Sovet sədrimiz ona verməyə qoymayıb onu məni.